Salamlar, vaxtınız xeyir olsun. Mən Algözəl Lakşin, insan psixologiyası metodisti. Bugünkü mövzumuz ondan ibarət olacaq ki, bu hər evdə, e, yəni hər kəsin balaca qardaşı, balaca bacısı timsalı var. Adətən balacalar zaman keçdikcə qudurğanlıq aurasına girib biraz hozurlaşırlar. Onlara bir tək kəlmə deyəcək söz var. Sən küçük, dünənki balaca dibəldək. Sən heç kimsən, sən kim olmusan ki? Geyinilən paltarları geyimsən. Yeyilən yeməyi yemisən, gəlib indi ortalığa çıxmısan. Sən heç kimsən. Bilirsiniz, bu tipdə kobud danışıq olmadığı təqdirdə nəticə etibarilə biraz daha çox sahiblənmələr, biraz daha çox düşüncə tərzinin fazasının daha çox genişlənməsi, yerini bilməmələr, yəni sənə hörmət istəyirəm, sayılmazlıq edirəm kimisindən daha addım qabarıq ifadələr formalaşacaq və sonradan da bir digər mərhələdə də bunun 5 qatını da görə bilərsiniz. Ona görə indidən yerinə oturtmaq lazımdır ki, sən küçük, keçitil yervə, rədd ol cəhənnəm o yervi bil. Çünki bəziləri var ki, qılınc müsəlman sözü boşuna deyilmir. Onlara həqiqətən qılınca qılınc tətbiq olmaq lazımdır ki, yerini bilsin. Və düşüncə tərzinin bu da nədən qaynaqlanmasına gətirib çıxarır? Həmin dırnaqarası valideyn timsalında olan şərəfsiz anasının yaxud şərəfsiz atasının o övlada basqı təzyiqindən balaca da görür, lovğalanmaq başlayır ki, bu qardaşına ya da bacısına qarşı belədirlərsə, demə, hə, sən səhvsən, sən zəifsən, yaxud sən günahkarsan. Zibil, sən dünənə qədər geyilən paltarları geyən küçük olmuşsan, sən kimsən, heç kimsən, sən yervi bil. Yəni, başlayır bu ailədə həmin o dırnaqarası fərdlər birləşib basqı təzyiq, o digər ailənin fərdinə. Seanslarımız əyani və onlayn şəkildə həyata keçirilir. Qoşulmaq istəyənlər şəxsi mesaj bölməsinə məlumat verə bilərlər.